Güney Azərbaycanın Mərənd şəhərindən olan Ameya Şərqşünaslıq İnstitutunun aparıcı elmi işçisi Əkrəm Rəhimli dünyasını dəyişib. O, Azərbaycanın güneyinin tarixinin, xüsusilə 1945-46-cı illə demokratik hərəkətə rəhbərlik etmiş Seyid Cəfər Pişəvərinin həyat və yaradıcılığının əsas tədqiqatçılarından hesab olunur. Əkrəm Rəhimli Ameyanın Şərqşünaslıq İnstitutunun Güney Azərbaycan şöbəsində Güney Azərbaycana ait onlarla elmi və publisistik məqalə yazıb, müsahibə və toplantılarda, dövlət radiosunda, başqa informasiya vasitələrində çıxışlar edib. Qeyd edək ki, Əkrəm Rəhimli 1932-ci ilin sentyabrında Qazax rayonundan adam olub. Alim 9 il İranda yaşayıb. 1946-cı ildə Şah rejiminin Güney Azərbaycana və Pişəvər hökumətinə qarşı hərbi hücumu zamanı Əkrəm Rəhimlinin ailəsi də Quzey Azərbaycana pənah gətirənlər arasında olub. Əkrəm Rəhimli şəxsiyyətinə, onun yaradıcılığına dəyər verənlər onun vida mərasiminə qatılıb, bir neçə nəfər isə onunla bağlı fikirlərini Kanal 13 ilə bölüşüb. 1945-46-cı illərdə vətənimizin güneyində 21 Azər hərəkatının sonuncu magikanı hesab etdiyim Əkrəm Rəhimli Bijə saatlar öncə əbədiyyətə qovuşdu. Bugün bu məkanda, bu məsciddə onunla vida mərasimidir. Azərbaycan onun vəfatından gec xəbər tutsa da, eşidənlər, bilənlər gəldi onun vida mərasiminə. Əkrəm Rəhimli bizim üçün kimdir? Əkrəm Rəhimli özündə Seyid Cəfər Pişəvəri, Fürrin İbrahimi, Biryalar və digər 21 Azər Hərəkatının simaları kimi o ruhu daşıyan bir insan idi. Bir yüksək şəxsiyyətə malik insan idi. Bizə 21 Azər həqiqətlərinin çatdırılmasında müstəsna əməyi olan bir alim idi. Hər halda Əkrəm Rəhimlinin yeri hər zaman Güney Azərbaycan adı gələndə, Təbriz adı gələndə, 21 Azər Hərəkatının adı gələndə hər zaman sayıq və sevgi ilə çəkilən bir şəxsiyyətdir. Ruhu şad olsun, nə qədər ki Azərbaycan var, nə qədər ki millətimiz yaşayır, Əkrəm Rəhimlinin ruhu hər zaman şad olacaq, adı əbədi yaşar olacaq. Bugün biz burada vida mərasimini Əkrəm müəllimindən əlaqədə keçiririk. Allah rəhmət eləsin, Allah ruhunu şad eləsin. Əkrəm müəllim alim, yazıçı şəxsiyyətlərimizdən olubdur. Əkrəm müəllim bir sözünə deyə bilirəm ki, Pişəvəri hərəkatının son səngəri olubdur. Allah ruhunu şad eləsin, yeri məkanı cənnət olsun. Bütün millətimizin başı sağ olsun. Allah rəhmət eləsin. Əkrəm müəllim bölünmüş Azərbaycanımızın şahidi idi, canlı şahidi idi və bu bölünmüş vətənin acılarını, miskillərini özündə yaşadan dəyərli bir ağsaqqalımız idi. Eyni zamanda özünün elmi araşdırmalarında bu məsələləri fundamental şəkildə ortaya qoymuş bir kişilərdən idi. Çox xeyir, çox təəssüf edirəm, amma Tanrının haqq işidir, bu hamımız gedəcəyik. Keşkə gedənlər hamısı belə ləyaqətlə yaşayıb getmiş olardı. Ruhu şad olsun, Əkrəm müəllim. Ramazan əlinin son cümləsi, Fatih, bu cümlə günün feysindən hərəkətindən mərhum atanı məhrum etmə. Ya Rabbəl aləmin onun ahirət evində ruhu qərar ver və onun ruhu şad və maqamını ali edəcəyilə bi haqqı Muhammedin və ali tahirin tabi haqqı surəti. Fatiha. Allahumma salli ala Muhammad ve ali Muhammad. Allah ruhunu şad etsin, Allah yakınlarına nasip etsin, sabır versin inşallah. Ayaq tərəfdən çıxartsın kənara. Bu biz qaldıranda tabutu çəksinlər. Hə, bir də götür qaldır. Bir də gözləyin, bu tabutu kənara başlasın. Manetçi görətməsin. Yalla, hə. Beytəsə, indi gəlin. Siz özünüzü yuxarıda tutun. Siz əyin aşağı. Yəni, bu cənazanı saxlayın. Əyin sağ cinsini girəsiniz qəbrə. Kürəyini sökəsiz divara.
Sağ da bilirsiniz daha. Yavaş koyun. Birden bura bırakın. Asta. Neymansız bırakın. Asta. Ha, indi mənim. Kalkın. İki bırakmayın ya. İki bırakmayın. Mənim. Mənim. Sen mi konmasak? İkdan tuğ. İki bırakmayın ki. Elə bir mənim. Sağ üstüne koyursun. Kürəyini sökürsün. Bilce bəqət. Aydın. Bunu tut. Telasma. Bu ikisini sen. Azda kaldıran kimiyle. Əkrəm müəllim atasının adını bir də deyim mənə. Əkrəm Rəhimoğlu. Əkrəm Rəhimoğlu. Auzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İsmə ifham ya Əkrəm ibn Rəhim. Çinindən tərk edərsiniz adını çəkəndə. Hal anta alal ahdillazi faraktun alayhi min şahadati an la ilaha illallah vahdehu la şerike la وأن محمدا عبده ورسوله وسيد النبيين وخاتم المرسلين وأن عليا أمير المؤمنين وسيد الوصيين وإماما افترض الله طاعته على العالمين وأن الحسن والحسين وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والقائم الحجة المهدي اللهم صلوات الله عليهم أئمة المؤمنين وحجج الله على الخلفاء والإخلاص.